gözəl keçir ziyarətgahımız, həm də olsun Allaha. Hər bir şeyin gözəl bir ləzzəti var adama. Həm biraz çətinlik oldu, biraz yorğunluq oldu. Amma hamısı ürəyimiz üçün əsas oldu. Geçdik xanım Fadime Məsumənin qəbrinə inşallah. Quranı ziyarət edib, inşallah Kərbəla ziyarətinə gedəcəyik. Allah gedməyənlərə nəsib eləsin. Aman, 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 gəlibdir Zeynəbün səfərdən. Oyan Hüseynim, keçibdir Zeynəbün xətərdən. Oyan Hüseynim, özlərini və ailəsini izzətli eləsin, cəmin ömürlərimizin bizdən iltimas elədiyi və iltimas eləməyənlər və ki, gəldiyimizdən xəbər olmayan möminlərimizin, Çırdaxan möminlərinin üyərli aşağı adilə fərq eləməz Şəmki, bütün iddarları, uçlaqlar da bizdən dua istəyirlər, onların da müşkürlərini Allah bu məhcidin sahibi İmam Zaman ağanın hürmətində həll eləsin inşallah. Yorulmuşam bu yollarda, ay qardaş, yorulmuşam bu yollarda. Demən Hüseynim, ki hale bu torab edimdir. Ayağ Hüseynim. Azmin şəhərin Qazım Əleyhisselamın qəbridir, bir də İmam Muhammed Təqi Əleyhisselamın. Daş bəyan əgər bu cəmidə vəfasiyyər qubab edindir əgərli qar. Selam aleyküm, artıq gəlib çatmışıq Kərbalaya, inşallah otelə gedirik. Allah gəlməyənlərə nəsib eləsin inşallah. Salam olsun sizlərə. Allah mömin olanlara da, namaz qılanlara da, qılmayanlara da Quranı nəsib eləsin. Amin. Allahın verə izzət-i cəlalına nə qədər xəstələr, mərizlər var, şifaları yalnız Allahın əlindədir. Bax, bu ağaların hürmətinə tezliklə şifa tapsınlar inşallah. Mazarın üstə qəribdə bəhr möhnətəm mən, səlamimi al.